Salam dostlar, bugün sizə JavaScript-da objektlər keçirik. Objektlər nədir? Objektlər array-lər kimidir. İçində bir neçə element tutulur. Sadəcə tutduğu elementlərin belə primitiv şəkildə desəm bir key və values olur. Necə indisə başlayacağam. Normalda objektlər belə yazılır. Məsələn, object. Sistem mötərizə açılır. Sistem mötərizə içində biz let, daha doğrusu let deyirəm. Məsələn, da ki, id deyirəm. İki nöqtə qoyub, id yazıram. Qarşısında istədiyiniz şəkildə şey yaza bilərsiniz, tipdə, məsələn, da ki, bunu belə də yaza bilərsiniz, bura true da yaza bilərsiniz, fərqi yoxdur. Çox istifadə olunan bir şeydir uşaqlar. Bu, məsələn, ad yazıram, adətən qəbul etsin, soyad, bazlı, yaş və s. Məsələn, bir də başqa bir tipdir. Məsələn, da ki, evlidirmi, məsələn, onu qoyaq. Deyə da ki, məsələn, cinsiyyət. İki true olsun, qadında false, true qoyduq. Bundan istifadə olunur. İndi burada məsələn mən istəyirəm ki, soyad Eyvazlı'nın soyadını konsolloqa yazdıraq. Necə edirik bunu? Konsolloq yazıram. Konsolloqda yazıram ki, object yazılış qaydası belə düşür. İki yazılış qaydası var. Ya belə açırsınız, içində yazırsınız soyad. Object sizə Eyvazlı çıxartır. Ya da ki, bunun daha qısa yolu var. Nöqtə. Artıq burada görürsünüz. Property çıxır. Property yazılır bura. Ad string tipində. Cinsiyyət boolean. ID number tipində. Və soyadda string tipində. Tu tipləri həmişə oxuyur. Çox lazımdır şeylərdir. Soyada basıram. Mənə bir başa çıxartır burada. Eyvazlı. Bunlar arada istifadə oluna bilər. Məsələn, da ki, bir yana bir örnək göstərim. Sonra başlayalım orasını. Məsələn, da ki, yazıram adres. Adres yazılar. Məsələn, da ki, adres özü bir objekt olsun. Yəni, niyə ki, adresin kəndi var, şəhər var, rayon, məsələn, rayon. Rayon olsun, Xətai. Xətai rayon olsun, məsələn, da ki. Mənzil olsun. 109 deyək. İndi burada mən istəyirəm ki, mənzil 109-u ortaya çıxardım. Yəni, 109 çıxsın. Mən istəyirəm ki, mənzili götürmək istəyirəm. Yazıram object. Nöqtə. Hala sizə bir şey göstərim. Çox adam bilmir bunu. Məsələn, da ki, burada geri qaydanda, məsələn, da ki, bir qabağa space edib geri qaytdınız və artıq sizə pəncərəni açmır, düzdür. Siz kontrolü basıb, söz üstündə bir space-ə basasınız, bu uzun klavişə, sizə qarşıca çıxardacaq bunu. Bunu bilməyənlər var. Dərs notasına dedim ki, yalnız yadda qalsın. Adres, adres nöqtə yazırsınız, mənzil yazırsınız, sizin qarşıca 109 çıxardacaq. Bir, çıxartdı mı? Yox, çıxartmadı. Niyə? Əslində çıxartmalıydı. Niyə çıxartmadı? Mənzilimiz belədir. Adres nöqtə mənzil. Konsolloqa çıxartdı. Əslində çıxartmalıydı. Niyə çıxartmadı onu bilmədim. Dəqiqəm. Ama verdi burada. Loading 109. Aa, buna görə. Belə bir şey yazmışam. Saçma. Necə çıxdı 109? Xəta verirdi. Ona görə uşaqlar. Belə normalda xətayı bir belə deyim, parametr ya da ki, bir let bərabər, məsələn, let a bərabərdir 109-da, məsələn, a nədirsə, məsələn, dəyişən deyirdi ona, məsələn, dəyişən kimi götürdü, xətayı deyirdi, dəyişən olmadığına görə, rayonu undefined, yəni null kimi götürdü, xəta verirdi, ona görə, heç bir şey göstərmədi uşaqlar. Dedim ki, burada yeni xatırlatma edirəm, 109 bənövşə rəyədir, yəni bu stringdən başqa hər bir tipdədir, məsələn, bunu da biz bilirik ki, number tipindədir. İstəsək, bunun bir tipinə baxa bilərik, type of, bunlar durmadan yazıram ki, adınıza qalsın, number, number tipindədir. Sonra başqa bir neyə bilərik? Məsələn, normalda dediyim ki, bunu belə yazandan sonra yenə bir xatırlatma olaraq göstərirəm ki, mənzil kimi də yaza bilərsiniz. Yenə 109 götürəcə heç bir fərqi yoxdur. İndi siz bir onu bir belə yazmayın. Məsələn, bir nöqtə sonra götürüb belə yazmayın. Çox baş qarşılayıcı bir şey olar. Bu sizə şey kimi gələ bilər. Məsələn, da ki, array kimi. Array-i oxşatmaq istəyənlər belə yazır. Kimə necə rahatdır? Nöqtəni yazmaq daha rahat olar. Çox vaxt normalda mən elə rahat. Object içində, məsələn, buradan vergül qoyub aşağı düşüb bir array yaza bilərsiniz. Array deyəndə, məsələn, da ki, bildiyi proqramlar yazaq. Proqramlar. Mən bir object açıram burada. Məsələn, yazıram C++. Məsələn, yazıram burada Python. Məsələn, burada yazıram JavaScript. C++, Python. Mən istəyirəm ki, elçi Python bilir cümləsi yazaq. Literal template içərisində mən sizə keçmişəm. Little templates necə yazıq? Elçin.
programlaştırmada beş dil bilir. Beş dil bilir. Python dilini bilir. Ben buradan yükümlestirem dinamik olarak. Böyle bir şey yazacağım. Yazarım bura. Demeli object. Siz istediğiniz olarak koyabilirsiniz. İlla object olmalı değil. Mesela yazıram burada programlar nokta nokta yazmıyorum tabii ki. Programlar bela çünkü bu bir obyekt değil, bu bir array'di. Array içinde Python ikinci de ona göre bir yazdım. Yani ikinci olan element birinci indeksledi. Birinci olan da sıfırıncı indeksledi. Yadınızda kalsın. Aha bela. Elsin programlaştırmada Python dilini bilir. Böyle. Objektlerde ben başka bir şey aklıma gelmiyor. Dedim ki aslında burada as const deyilen bir şey. Mesela şimdi bu TypeScript değil ya. Ki ele gelirdi. Tooltip'te bakın ne yazdı. Type assertion expression. Bakın can only be used in TypeScript files. TypeScript'lerde istifade olunur. As const ne işe yarıyor? Çoğalar TypeScript çizendirse diyeceğim. Demeli mesela ta ki ben normalde bu objekti değişebilmem. Düzdü. Daha doğrusu değişebilirim taşın. Bunu değişmeye olur. Ama ben istedim ki normalde const yazıldığına göre bunun özünü değişmeye olmaz. Yani mesela götürüp burada böyle bir şey yazabilmez. Object mesela beraberdir. Böyle ne bileyim le, şey mesela id 2 olsun. Böyle bir şey olsun yani. Mesela, olabilmez. Yani normalde yani istiyorsa çıkardı. Olmaz çünkü const var burada. Sen burada object söyle sırada. Object. Object karşısı demeli hata verir. Çatmamanın sebebi o hata vermesi. Çatma aldı. Ve indi çattı. Ve hata vermiş. Çünkü değiştirilebilmez. Başa düşürsün çünkü ha, indi mesela bu değiştirilebilmez. Ben istedim ki içindekiler değiştirilebilmesin. Mesela normalde object değiştirilsin. Mesela bu belə de olabilir. Mesela let değiştirilebilir. Ama içindekiler değiştirilebilmez. Mesela as konusu. Ama bu TypeScript olur. TypeScript'te bu JavaScript'in biraz çekimleşmiş formatıdır. Hakikaten çok işe yarıyor. Yani insan normalde JavaScript'ten daha çok TypeScript istifade olunur. Çok geliz bir dil inşallahına bakanda. Sonra hiçbir şey. Ben yani bunun hakkında başka bir şey görebilmirim. Yani normalde bundan ibaretti. Burada const yazabilirsiniz. Farkı yoktu. Size ve tapşırık olarak demek istiyorum ki böyle bir tapşırık veriyorum ben. Object içinde 4 arrays olsun. O 4 array içindeki ilk ədədlerin toplamını, sonra diğer ədədlerin vurmasını, sonra yine toplamasını, yine vurmasını, yani böyle ardvar gelsin. Birinciler toplasın. Yani bir object içinde 4 array olsun. Array'ler bilirsiniz ne olacak? Yani mesela bu id yerinde normalde burada bir array alacaksınız. Mesela array 1 yazacaksınız burada. Burada array yazacaksınız. Tabii ki burada virgül koyacaksınız. 1, 2, 3, 4 mesela. Bunların hamısını bir bir toplasın. Sonra aşağıda aşağıya vursun. Sonra yine toplasın. Sonra vursun. Onların hamısını axırda toplayın. Yani elviz öğretsin diye böyle bir şeyler diyeyim. Biraz gəliz verirəm ki tam anlayasınız. Oldu uşaqlar. Sağ olun, salamat qalın. Diğer derslerde görüşene dek.